Xalq artisti kinorejissor Eldar Quliyevin Dövlət Film Fondunda şəxsi arxiv fondu yaradılacaq. Bu barədə reala məlumat verən Dövlət Film Fondunun direktoru Cəmil Quliyev fondda rejissora məxsus foto, kino, video və digər məlumatların, eləcə də şəxsi əşyaların toplanacağını qeyd edib. Təxminən 2 həftə bundan öncə Dövlət Film Fonduna Eldar Quliyevin bir çox fotoları, materialları, sənədləri daxil olub. Yəni müxtəlif şəxslər tərəfindən bunlar bizə hədiyə olunub və biz artıq onun şəxsi arxiv fondunun hazırlaması ilə məşğul oluruq. Bu yaxınlarda biz onun şəxsi arxiv fondunu mətbuata təqdim edəcəyik. Və qeyd eləmək istəyirəm ki, təxminən bir müddət bundan öncə mən demək Rusiyadan şəxsi arxivdən Eldar Quliyevin vaxtı ilə 65-ci ildə təxminən Moskva Kinematografiya İnstitutunda təhsil alanda çəkdiyi qısa metrajlı filmi gətirmişəm. Bu film Gözləmə Vaxtı adlanır. Film Eldar Quliyev tərəfindən çəkilib və bu film Eldar Quliyevin tədris prosesində o zaman çəkdiyi ilk qısa metrajlı filmlərdən biri olub. Qeyd eləmək istəyirəm ki, bununla yanaşı həmin şəxsi arxivdən bizə Azərbaycanın tanınmış kino rejissoru Teymur Bəkirzadənin bir sifarişlə çəkilmiş bir filmi də daxil olub. Bu film də təxminən 9 dəqiqəyə yaxındır. Bu film vaxtı ilə Eldar Quliyevin çəkdiyi Sevinç Buxtası filminin çəkiliş prosesinə həsr olunub. Və bu filmdə Eldar Quliyevin həmin o filmin üzərində işləmə prosesi öz əksini tapıb. Və çox maraqlı kino arxiv materiallarından ibarət bir filmdir. Və bizim Azərbaycan kinosu tarixi üçün, Eldar Quliyevin kino salnaməsi üçün çox önəmli bir materiallardır. Və mən çox xoşbəxtəm ki, bu materiallar bizim fonda daxil olub. Və mən qeyd eləmək istəyirəm ki, bu haqda Eldar müəllimin də xəbəri var idi. Sadəcə Eldar müəllim xəstə olduğu üçün o zaman mənə dedi ki, gəl gözləyək, biraz özümü yaxşı hiss eləmirəm. Sağalandan sonra biz mütləq Gözləmə Vaxtı filminin bir prezentasiyasını keçirərik. Və ümumiyyətlə o filmin tapılmasına, bura gəlməsinə o çox sevinirdi. Qeyd edək ki, xalq artisti, kinorejissor Eldar Quliyev bu ilin aprel ayının 16-sında 81 yaşında dünyasını dəyişib. Eldar Quliyev bir cənub şəhərində ən vacib müsahibə, Babək, Gümüşgöl əfsanəsi, Nə gözəldir bu dünya, İstanbul reisi, Dərvişin qeydləri kimi tam metrajlı bədii filmlərin quruluşçu rejissorudur.